Azərbaycanda səfərdə olan Əlcəzəri jurnalist Əbdülsalam Sakiyə Qarabağla bağlı təəssüratlarını bölüşüb. Azərbaycan torpaqların işğaldan azad edilməsindən sonra quruculuq işləri və müdafiə tədbirləri sərlövhəli məqalədə işğaldan azad olunmuş ərazilərdə aparılan tikinti və quruculuq işləri, ermənilərin minaladığı ərazilərin təmizlənməsi, yeni infrastruktur layihələri barədə məlumat verilib. Müəllif diqqətə çatdırıb ki, bütün bu quruculuq işləri ilə yanaşı Azərbaycan ordusu Ermənistan silahlı qüvvələrinin hələ də davam edən təxribatlarına cavab verir.